Zonalı Kəlbəcər avtomobil yolu üzərində Murov dağında inşa olunacaq 11.6 kilometrlik tunel inşası davam etdirilir. Unikalor xəbər verir ki, Dövlət Agentliyi tuneldə işlərin necə aparıldığını görüntüləyib. Bildirilib ki, tunelin bəzi hissələrində texnikaların və canlı qüvvələrin yara bilmədiyi sərt qaylar partladılır. İşlər elə aparılır ki, nə dağ, nə də tunel sözü gedən partlayışda zərər görür.